inspektor, nə yaxşı saxlayıbsınız? Qayda pozduğunu ona görə. Nə elədik? Qayda pozduğunu. Nə etdik ki? Gördüyünüz videoda sürücü polis əməkdaşını ötmə əməliyyatını düzgün yerinə yetirdiyini bildirir. Sürücü iki işarə arasında uyğunsuzluq olduğunu və bu səbəbdən işarələrdən birini seçmək hüququnun olduğunu DB əməkdaşının diqqətinə çatdırır. Artıq ənənə halına alınan yol polis əməkdaşları ilə sürücülərin mübahisə görüntülərinin sosial şəbəkələrdə yayılması hüquq mühafizə orqanlarını hərəkətə keçirib. Ümumiyyətlə sürücü ilə yol polis əməkdaşları arasında münasibətlər necə formalaşır? Bu haqda hansı qanunun olduğunu öyrənmək üçün yol nəqliyyat eksperti Elməddin Muradlı ilə söhbətləşdik. Ekspertin fikrincə, sürücülərlə polislər arasında baş verən problemlər araşdırılmalı və səbəblər aydınlaşdırılmalıdır. Deməli, həmin görüntü artıq bir ildir, bir ilə yaxındır sosial şəbəkələrdə yayılıb və buna bənzər videolar çox yayılır. Doğrudan da yol patrul xidməti əməkdaşlarının biraz zəifliyini, hazırlıqsız olduğunu göstərən videolardır. Şəxsən mənim üçün çox təəssüf doğurur ki, inspektor sürücünün qarşısında səhvini etiraf edib, sağollaşıb gedir. Yəni, əgər bu səhv idisə, inspektor bunu etməməli idi. Bu, yol patrul xidməti haqqında təlimata ziddi, polisin etik davranış qaydalarına ziddi, belə hallara yol vermək olmaz. Çünki o bilirsə, bilmirsə, bir ayıbdır. Bilərəkdən o səhvi edirsə, bu iki ayıbdır. Mən düşünürəm ki, belə əməkdaşlar cəzasız qalmamalıdır. Cəzalandırılmalıdır ki, başqaları da bu cür səhvlər edib sosial şəbəkələrdə gülüş obyektinə çevrilməsin. Biz çox istəyərdik ki, Azərbaycan polisini həmişə güclü, savadlı, sözü bütöv, inamlı, yəni sürücü artıq polisin hərəkətlərinə heç vaxt şübhə ilə yanaşmamalıdır ki, əgər necə xarici ölkələrdə bu baş verir, Azərbaycanda da bu olmalıdır. Polis məni saxlayıbsa, sürücü artıq əmin olmalıdır ki, polis onu qanunsuz yerə saxlaya bilməz. Bunun yəqin ki, nəsə qayda pozuntusu var. Yoxsa sürücü durub yol polisini öyrədirsə, qaydaları izah edirsə, bu artıq doğrudan da gülüş və təəssüf doğuran hallardır. Mən bu cür sürücülərin hərəkətlərini qınamıram. Əslində, düz eləyirlər, öz mövqelərini göstərirlər, öz haqlarını müdafiə edirlər, tələb edirlər. Bu, yaxşı haldır. Mən çox istəyərdim, bütün sürücülərimiz belə sabahlı olsunlar, qanunu bilən olsunlar. Amma bəzi sürücülər görün nəyi üstün tutur. Hüquqlarını öyrənir, amma vəzifələrini öyrənmir. Yəni, hüquqlarını öyrənir ki, yol polisi onu saxlayanda özün necə təqdim eləməlidir, aydın səslə, normal şəkildə, tam olaraq. Məsələn, öyrənir ki, yol polisi ona onun tələbi ilə vəsiqəsini də təqdim eləməlidir, eləyə bilər. Bunları öyrənir, başlayır polislə, elə deyək də, oyun oynamağa. Sən vəsiqəni göstər, niyə sənin varətnikin əyri durub, niyə papağın əyridir, niyə üzün tüklüdür? Qardaş, tüklüdür, o təlimatı pozub, sən də yol hərəkət qaydasını pozmuşsan. Bu sənin çıxış yolun deyil. Çıxış yolun odur ki, öz vəzifələrini də öyrənəsən. Sürücü kimi qaydaları biləsən, ona əməl eləyəsən. O, bu sürücü hazırlıqlı sürücü. İşi bilir və bilir ki, burada qayda pozuntusu yoxdur. Amma elə sürücü də var ki, qayda pozur, yol polis əməkdaşı onu saxlayanda başlayır kameranı qoşur, hazırlıqsız polis əməkdaşı bir anda o kameranın təsirinə düşür, belə deyək də, özün itirir. İkinci hərəkət başlayır indiyə kimi eşitmədiyi sözləri eşitməyə sürücüdən. Məsələn, özünüzü yaxşı təqdim edin, soyadınızı nəsə yaxşı demədiniz, necə, nə dediniz? Belə deyə, biraz həm ələ salmaq kimi, həm də biraz elə-belə deyə, psixoloji cəhətdən hazırlıqlı adamlar bunu adətən edirlər. Üstünə getmək kimi. Vəsiqəni göstər, arxasını göstər, tarixinə baxın filan. Polis artıq görür ki, işdən keçdi də, aləm qarışdı bir-birinə. Bunun videosunu çəkirlər, yayılacaq, deyir, yaxşı yol. Sağ ol, get. Niyə yaxşı yol? Bax, məsələ odur. Niyə yaxşı yol? O sürücünün heç olmasa protokolun yaz ki, sabah bir gün sənin o videonun yayılanda bir rəhbəri sənin çağırıb izahatını alanda ki, bu nə videodur, heç olmasa sən də protokolu qoy ortalığa ki, mən tədbirimi görmüşəm, mən cərməmi yazmışam, indi o çəkib özü bilər, nə çəkib özü bilər, mən səhvə yol verməmişəm, tələb eləyib təqdim eləyib, bir də təqdim eləmişəm, vəsiqə istəyib təqdim eləmişəm. Yəni, polis gərək vətəndaşın qarşısında, qayda pozan şəxsin qarşısında özü, belə deyək, günahkar duruma düşməsin. Əgər səhv varsa, qayda pozuntusu varsa,
axıra kimi gedib onun tədbirini görmək lazımdır. Polislərə bir sözüm var, yol polislərinə bir müraciətim var. Mən istəyərdim onu efirə verəsiz ki, onsuz da sizin videonuzu çəkirlərsə, siz onu buraxsaz da, ona cərimə yazsaz da bunu yayacaqlar. Ona görə heç olmasa cərməsini yazın ki, əgər əminsinizsə ki, o qayda pozulub. Bunun cərməsini heç olmasa yazın ki, sonra gülünc duruma düşməyəsiniz. Yəni, o sizin videonuzu yayıb, sizi belə deyək də, gülünc duruma salanda sizin də deməyə sözünüz olsun ki, mən ona protokol yazmışam, o da buna acıq can eləyib. Onsuz da bu bunu çəkibsə, mütləq yayacaq. Bir gün sonra, bir gün əvvəl, nə bilim, bir ay sonra fərq yoxdur. Nə vaxtsa mütləq bunu yayacaq. Amma əhəmiyyətli məhz sizin dediyiniz hallarda elə olsun ki, əsgəri təqdim eləməyəcək. Yox, bu artıq düzgün deyil. Yəni, sürücünün şübhəsi varsa, təqdim eləməlidir inspektor. Amma mənim sürücülərə bir müraciətim də ondan ibarətdir ki, bir tövsiyəm də ondan ibarətdir ki, əgər sizi stasionar posta və yaxud da Bakının mərkəzində, Azərbaycan Respublikasının ərazisində, aydın havada, üstündə Azərbaycan Respublikasının dövlət gerbi olan, sayrışan işığı olan, xüsusi səs siqnalı olan avtomaşınla saxlatdırırlarsa, onun üzərinin içindən Azərbaycan Respublikasının atributları, Daxili İşlər Nazirliyinin gerbi, bayraq rəmzi olan bu atributlar üzərində olan geyimdə, xüsusi üniformada olan şəxs saxlayırsa, özünü təqdim edirsə, bu artıq burada ikinci bir yalan ola bilməz. Yəni, sürücülü vəsqəsini təqdim edəməlisiniz. Siz artıq ona sürücülü vəsqənizi təqdim edəməlisiniz. Bizim yol hərəkəti haqqında qanunda aydın şəkildə yazılıb. Yol patrul xidməti əməkdaşı sürücünü saxladıqda yaxınlaşır, özünü təqdim edir aydın şəkildə və qayda pozuntusunu izah etdikdən sonra sənədləri tələb edir. Sürücünün də borcudur, qanunda yazılır ki, sənədləri təqdim etməlidir. İcbari sığorta haqqında şəhadətnamə, o artıq elektron qaydaya keçdiyinə deyirə, qanundan çıxarılıb. Sürücülü vəsiqəsi, avtomobilin qeydiyyat şəhadətnaməsi, etibarnamə ilə sürürsə etibarnaməni təqdim etməlidir. Buraxılış sənədi əsasında sürürsə onu təqdim eləməlidir. Yəni, bu sənədlər təqdim olunmalıdır. Bunlardan biri yerində deyilsə, yol polisi indi humanistik göstərib onu yola verir, incitmirsə, sistemdə baxırsa ki, qaydasındadır, indi olur da adamın sənədi evdə qalıb. Amma sistemdə baxır ki, var, yenə də tədbirini görüb, cərməsini yazırsa, bu başqa məsələdir. Amma siz o sənədləri mütləq təqdim eləməlisiniz. Yox, təqdim eləmirəm, mənim səndən xoşum gəlmədi, sənin üzün tüklüdür, sən mənim təqdim eləyəndə soyadını düz demədin, eşitmədim mən. Bu, sizi məsuliyyətdən azad eləmir. Bununla belə situasiyada dirəşib, inat göstərib, sənədləri təqdim eləməmək İnzibati Xətalar Məcəlləsinin 535-ci maddəsi ilə məsuliyyətə səbəb olur. Bu maddədə də nə göstərilir? Şəxs 200 manat cərimə oluna bilər və yaxud da onun şəxsiyyəti nəzərə alınmaqla bir aya qədər inzibati həbs tətbiq oluna bilər. Yəni, polisin, hərbi qulluqçunun qanunu tələbini yerinə yetirməmək belə bir məsuliyyət yaradır. Polis də səndən qanun tələb eləyir, saxlayır, qayda pozuntusunu izah eləyir, özünü təqdim eləyir, qayda pozuntusunu izah eləyir, sonra sizdən sənədləri təqdim eləyir. Bu artıq qanunu tələb sayılır. Siz bu tələbi yerinə yetirmirsinizsə, deyək ki, təhlükəsizlik kəmərindən taxmadığınıza görə sizi saxlayıb, maksimum isə 40 manat cərimə yazacaq. Amma siz məsuliyyəti ağırlaşdırıb, ən yaxşı halda 200 manat cərimə oluna bilərsiniz. Postpatrul çağırır, sizi dəvət edirlər bölməyə. Protokollaşdırırlar, akt tərtib olunur və sizin barənizdə o maddə tətbiq edilməklə 200 manat cərimə tətbiq olunur. Biraz da kobudluq eləsəniz, artıq inzibati həbs yaranır. Yəni, sürücülər çox vaxt arxeyn olur ki, mən kameranı qoşmuşam, biraz da qanundan 1-2 maddə bilirəm, polis qorxacaq. İndi bir də görürsən, hazırlıqlı bir polisə yaxalandın, vəsiqə vermirəm, sənət vermirəm, onu vermirəm, bunu vermirəm deyə-deyə bir də baxasınız ki, polis bölməsində artıq sizin barənizdə daha ağır sanksiya tətbiq olunur. Elmətli bəy, burada sözü bildirir ki, iki işarə arasında uyğunsuzluq olub və istədiyini seçir. İki işarə arasında uyğunsuzluq olanda sözü istədiyini seçə bilərmi? Bu arada bir nəzər alacaq. Yol hərəkətinin təşkili ilə bağlı ən biabırçı məqamlardan biri, bax bu iki işarə arasında, yəni nişanlanma xətti ilə nişan arasında ziddiyyətdir. Bu çox təəssüflər olsun ki, bizim ölkəmizdə hələ də qalan hallardır. Xüsusən Bakı şəhərində də var, Respublikanın digər bölgələrində də bu cür hallara rast gəlinir. Bu, sürücünün məsuliyyətə cəlb olunmasına səbəb ola bilməz.
yol patrol xidməti əməkdaşı zəhmət çəkib xidmət elədiyi ərazidə baş verən hadisələri, nöqsanları hər gün raport şəklində yuxarı rəhbərliyə məruz eləməlidir. Və həmin rəhbərlik də aidiyyat üzrə müraciət edib o problemi aradan qaldırmalıdır. O problemə görə sürücü məsuliyyət daşıya bilməz. Nişanla svetofor arasında, nişanlama xətti arasındakı ziddiyyət sürücüyə cərimə yazılmasına səbəb ola bilməz. Yəni bunu edən inspektor düşünməlidir ki, sürücü sabah onu məhkəməyə verib ondan təzminat da ala bilər, o cəriməni də ləğv elətdirə bilər. Yəni bu artıq sürücüləri incitmək kimi mən bunu qəbul edirəm. Buna yol vermək olmaz. Əgər ötmə qadağandır, nişanı varsa və yerdə də qırıq-qırıq xətt qoyulubsa, bunlar ikisi bir-birinə gəlməyən hallardır. Sürücü bunun hansını üstün tutmalıdır? Sürücü özünə sərf eləyəni üstün tutur və düzdə eləyir. Zəhmət çəksin yol təsərrüfatına nəzarət eləyənlər, yol patrul xidməti əməkdaşları bu problemi aradan qaldırsın ki, sürücü də gəlib belə deyək də tapmaca oynamasın. Yolda tapmaca ölüm deməkdir. Xəta demək, hadisə deməkdir. Sürücüdür də birdən qərar qəbul edir ki, burada 40-40 xətt var, mən ötmə əməliyyatı aparacağam. Qabaqdan da bir KAMAZ gəldi, toqquşda adam öldü burada. Buna kim cavab verəcək? Və məsələnin mahiyyəti bundan ibarət olmalıdır. Yoxsa mən səni saxlayım orada 100 manat cərimə yazım, 60 manat cərimə yazım. Məsələyə bu cür yanaşmaq lazım deyil. Məsələyə insan faktorundan daha dəhşətli nəticələri müqayisə edib yanaşmaq lazımdır ki, burada daha ağır fəsadlar baş verə bilər. Yəni sən düşünürsən ki, mən burada 5 sürücünü saxladım, protokolu yazdım, axşam mənə hesablayıram, hə 25% mənim maaşıma gələcək. Belə düşünmə. Düşün ki, bir gün sənin ailə üzvün orada gəlib qəzaya düşər, ölər. Nə olsun ki, sən Azərbaycan Respublikasında böyük bir ərazidə deyil ki, yəni oradan sənin bir gün yaxının da gəlib keçəcək də. Yəni sənin ora məsuliyyətsiz, etinasız yanaşman daha ağır fəsadlar yarada bilər. Bunu aradan qaldırmaq lazımdır sadəcə.